Azərbaycan xalqını ürəkdən salamlayıram. Çıxışıma başlamamışdan qabaq Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin. Yaralılarımıza da can sağlığı versin. Mən Əhmədov Cavanşir Əlioğlu İmişli rayonu sakini. Mən şəhidim 8 aylı tam orta məktəbin direktoru Rəyənə Quliyevadandır və onun həyat yoldaşı İcra Hakimiyyətinin birinci mamili Safa Ağayevdən, təhsil şöbəsindən, məhkəmədən və rayon prokurorluğundandır. Mən 8 aylı tam orta məktəbində dayanmadan, durmadan 4 dənə vəzifəni icra eləmişəm. Rəyənə Quliyeva tərəfindən dəfələrdən alınmışam. Bu, texniki işçilərin siyahısıdır. Mən 6 ildən sonra bu sənət mənə əlimə keçir, təhsil şöbəsində. Mən bu adamları yerinə işləmişəm. Həsənov Xanoğlan bizim bazarda 2 dənə ayaqqabı dükkanı var. Hal-hazırda məktəbdə heç vaxtı işləməyib, dövlətdən 250 manat maaş alıb. Hal-hazırda da davam edir. Quliyeva Sevda böyük kişi qızı. Bağban gedib, mən onun yerinə işləmişəm. 8 il dayanmadan, durmadan bu da evdə xanımlıq eləyib. Rəyənə Quliyevanın qohumudur. 250 manat maaş alıb. Hansın deyim, burada 16 dənə texniki işçi var. 16-sının 8-i məktəbə gəlib, 8-inin pırın hamısını Rəyənə Quliyeva 10 ildir dayanmadan, durmadan alıb yiyib. Bu bir. 2013-cü ilin aprel ayından 2016-cı ilin aprel ayına kimi rayonumuzun təhsil şöbəsində yoxlama gedmiş, 8 sali tam orta məktəbində külli miqdarda korrupsiya aşkar olunmuşdur. 16 min manat Rəyənə Quliyeva tərəfindən İmişli filialının bankına pul köçürülmüşdü, 8 min manat da rüşvət verib vəzifəsində qalmışdı. Nəhayət 2020-ci ilin yanvarın 8-də, 9-da İlqar Mahmudov tərəfindən mənim 2 dəfə İlqar Mahmudovun qəbuluna düşmüşəm. O, onun tərəfindən yoxlama gelmişdir. Aydın Əhmədov və Xaqani İrzayev yoxlama aparmışdır mənim iştirakimlə. Yenə də küllü miqdarda, mənim iştirakimlə. Küllü miqdarda korrupsiya aşkar olunmuşdu. Yenə İmişli filialına həmən pul köçürülmüşdü. Rəyənə Quliyeva yenə də küllü miqdarda rüşvət verib vəzifəsində qalmışdı. Ona görə ki, onun həyat yoldaşı Safa Ağayev icra hakimiyyətinin birinci mamilidir. Mən rayon prokurorluğuna, baş prokurora, korrupsiya idarəsinə, dövlət təhlükəsi komitəsinə, hətta mən Dövlət Təhlükəsi Komitəsinin İstintaq Şöbəsində də olmuşam. Məndən izahat zad alıblar. Prezident aparatına, cənab prezidentə, Mehriban xanıma, Hesablama Palatasına, Ombudsmana, Təhsil Nazirliyinə, Maliyyə Nazirliyinə, bütün orqanlara müraciət eləmişəm. 3 ildir. Safa Ağayevdən qorxaraq, çəkinərək bu korrupsiyaları örtbasır eləmişlər. Rəyənə Quliyevanın bacısı 4 nömrəli məktəbin direktorudur. 2019-cu ildə onu korrupsiya idarəsi yoxlamışdı. 13.600 manat korrupsiya yoluna plaşkar olunmuşdu. İmişli filialına köçürülmüşdü. Hətta əmsi qızı, hətta əmsi qızı 32 məktəbin direktorudur. 70 yaşı var, yenidir direktor işləyir. Ona görə ki, nə qədər Safa Ağayev rayonumuzun icra hakimiyyətinin birinci mavinidir. Bunlara güc çatmıyır. Ona görə ki, bunlar Ramiz Mehdiyevin kadrlarıdır, adamlarıdır. Rəyənə Quliyevanın qardaşı 2 dənə bazarın müdürüdür. Onun qardaşı Ramiz Mehdiyevin yeznəsi ilə İlham Əliyev ilə şərikdir. Mən bu korrupsiyaları aşkar elədiyimə görə, hətta təhsil şöbəsinin müdürü Ələmdar Quliyev deyir ki, mən köhnə icra başçısı William Haziyevə 60 min manat pul vermişəm, gəlmişəm təhsil şöbəsinin müdürüyəm. Mənə heç bir qüvvət güc çata bilməz.
Hətta təhsil şöbəsinin müdiri oyna dursun, onun mavini təhsil şöbəsini idarə edir. Müdür oyna durur. Nəhayət məni 7 dəfə məhkəməyə verirlər. İcra hakimiyyətinin birinci mavini Safa Ağayev tərəfindən, Rəna Quliyeva tərəfindən. Mənə 30 min mana təzminat açıb Safa Ağayev, birinci qrup əl adama, onun həyat yoldaşının məktəbində mən əlil olmuşam, birinci qrup əlil olmuşam, bütün varlığımı, həyatımı itirmişam onun məktəbində. 8 il mənim haqqımı yey bu adam. Küllü müqdarda mənim pulumu yey. Və 30 min Ülvi Qəmbərov Rəna Quliyevanın qardaşının evində yaşayır 8 ildir heç bir pul ödəmədən. Və Safa Ağayevin təzikləri ilə, hədə qorxusu ilə mənə 1000 mana təzminat açıblar. Hətta rayonun mərkəməsinin sədri Qurban Hacıyev mən hətta küçək söhüşləri ilə də təqdir edeyim. Və 1000 manat mənə təzminat açıblar. Bir aya yaxındır mən o qərarı mənə göndərmirlər. Ona görə ki, göndərmirlər ki, mən apelyasiya mərkəməsinə şikayət eləməyim. Əgər sən düz adamsansa, axdı protokolu al, təhsil nazirliyindən ki, görək ki, burada nə qədər pul köçürülüb, nə qədər korrupsiya aşkar olunub, ondan sonra sən mənə bu qərarı qəbul elə. Heç bir qərar axt protokol almadan, yoxlanmadan, mənə 1000 manat təzminat açır. Ağır bir xəstə adama, birinci qrup 50 adama, köməksiz bir insana. Mən hər gecə 2 dənə ağrı kəsisi atıb, mən 2 saat, 3 saat yuxuya gedirəm. Mən 5 ildir mən ayağıma ayaqqabı geyinə bilmirəm. Mən 8 ay tam orta məktəbində, 8 il otobuska nədir mən onu görməmişəm. Rəna Quliyeva məni otpuskasız, istirahətsiz, 8 il dayanmadan, durmadan 4 dənə vəzifəni mənə işlədi, bir icra elətdi. Safa Ağayev, mən dəfələrlə icra hakimiyyətinin biri başçısına, Elçin Rızayevə müraciət eləmişəm, 3-4 dənə məktub yollamışam. Yazır ki mənə, yalandan yazır ki mənə ki, qanunlu tədbirlər görülüb. Nə tədbir görülübsə, bu korrupsiyoner öz vəzifəsində qalır, işləyir. Bu vəzifəsindən kənarlaşdırılmalıdır. Bu da İlqar Mahmudovun mənə yazdığı rəsmi məktub. 8 saat tam orta məktəbində baş vermiş nöqsanlara görə qanunlu tədbirlər görüləcək. Hanı sənin tədbirin? Hanı? Mənə göstər o tədbiri. Ona görə ki, Safa Ağayevdən çəkinərək, qorxaraq, küllü müqdarda rüşvət alıb, onun arvadın korrupsiyalarını örtbasdır eləmsən. Təhsil şöbəsinin müdiri Ələmdar Quliyev, onun mavini Vahid Tağıyev, təhsil nazirində adamları var, onların vasitəsilə örtbasdır eləyirlər bu işlərin hamısını. Nəhayət mən Ali Başkomandanımızdan, Cənab İlham Əliyevdən, Mehriban xanımdan, bütün orqanlardan bir birinci qrup əlil kimi, bir həyatını itirmiş bir vətəndaş kimi, bir böyük bir ailənin başçısı kimi artıq dərədə xahiş edirəm, dönədənə xahiş edirəm. Bu işlər haqqında qanunlu tədbirlər görülsün, cinayətkarlar ləyəqli cəzasını alsın. Mən bu sözlərin hamısını Cənab Prezidenti and içdi Quran-ı Şərifə, mən də and içirəm ki, mənim bu sözlərimdə heç bir yalan yoxdur. Sağ olun, var olun.